Salam əziz uşaqlar, xoş gördük sizi. Bizim bugünkü dərsimiz çox bucaqlılar olacaq. Uşaqlar, gəlin bura baxaq. Sizcə burada verilənlər hansı fiqurlara aiddir? Bəli, saat kvadrat formalıdır. Kibrit qutusu düz bucaqlı formasındadır. Dondurma isə üç bucaq formasındadır. Uşaqlar, bunlar necə fiqurlardır? Bunlar müstəvi fiqurlardır. Müstəvi nədir? Müstəvi, sonsuz, hamar, düz, sədd kimi təsəvvür edilir. Baxın, uşaqlar, asfaltı, lövhəni biz müstəvinin bir hissəsi kimi qəbul edə bilərik. Lövhə üzərində markerlə müxtəlif fiqurları çəkirik və yalnız görə bilirik. Uşaqlar, bu fiqurlar necə fiqurlardır? Çox bucaqlılardır. Doğrudur, çox bucaqlılar tərəfləri düz xətt parçalarından ibarət olan həndəsi fiqurlardır. Çox bucaqlılar bucaqlarının sayına görə adlandırılır. Gəlin, bir tapmaca deyək. Dördkünc bir tanışım var, hər yanında düz bucaq. Dörd tərəfində xətlər bir-birinə bərabər. Hamıya tanış o ad, deyin nədir? Kvadrat. Bənzər təkərə, şara, deyirlənər hər yana. Günəş kimi girdədir, onun adı denədir, dairədir. Bizim kiçik evciyin üç xətti var, üç xətti bir-birinə toxunur. Bu xətlərin sərhədi. Hansı fiqurdur uşaqlar? Üç bucaqdır, doğrudur. Üç bucaq, tərəfləri və bucaqlarının sayı ən az olan çox bucaqlıdır. Üç bucağın üç tərəfi və üç bucağı vardır. Burada da gördüyümüz kimi üç bucağı və üç tərəfi var. Bu isə dörd bucaqlıdır. Dörd bucaqlının dörd tərəfi və dörd bucağı vardır. Bu fiqur beş bucaqlıdır. Beş bucaqlı, beş tərəfi və beş bucağı vardır. Bu fiqur altı bucaqlıdır. Onun isə 6 tərəfi və 6 bucağı var. Bu fiqur 8 bucaqlıdır. 8 bucağı və 8 tərəfi vardır uşaqlar. Biz gördük ki, çox bucaqlılar bucaqlarının sayına görə adlandırılır. Gəlin tapşırığa baxaq. Hansı fiqurlar çox bucaqlıdır? Uşaqlar, bu fiqurlara baxsaq görərik ki, bunlar çox bucaqlı deyillər. Baxın uşaqlar, 6 bucaqlı və 4 bucaqlı. Aşağıdakı fiqurlardan birini Günel çəkib. Onun çəkdiyi fiqur bucaqlarının və tərəflərinin sayı ən az olan çox bucaqlıdır. Bu hansı fiqurdur? Biz demişik ki, bucaqlarının və tərəflərinin sayı ən az olan çox bucaqlı 3 bucaqdır. Deməli, sualımızın cavabı da 3 bucaqdır B variantı. Gəlin növbəti tapşırığa keçək. Hansı fiqurların bucaqlarının sayı 4-dən çoxdur? Gəlin baxaq uşaqlar. Bu fiqur 5 bucaqlıdır. Bucaqlarının sayı 4-dən çoxdur. Bu fiqur 3 bucaqdır. Onun bucaqlarının sayı 4-dən azdır. Bu fiqur 4 bucaqlıdır. Onun bucaqlarının sayı 4-dür. Bizə bucaqlarının sayı 4-dən çox olan fiqur lazımdır. Bu fiqur isə 6 bucaqlıdır. 4-dən çox olduğu üçün bunu da götürürük. Bu fiqur isə 4 bucaqlıdır. Deməli, bu iki fiqurların bucaqlarının sayı 4-dən çoxdur. Uşaqlar, gəlin belə bir maraqlı tapşırıqla tanış olaq, çox bucaqları rəngləyin. Gəlin, baxaq, hansılar çox bucaqlıdır, onları rəngləyək. Bu, üç bucaqdır. Demişik ki, bucaqlarının və tərəflərinin sayı ən az olan çox bucaqlı üç bucaqdır. Deməli, üç bucağı rəngləyirik. Sonra, bu fiqur dörd bucaqlıdır. Bu da çox bucaqdır. Bu fiqur dairədir. Dairə çox bucaqlıdır mı? Xeyr, dairənin bucağı yoxdur. Bu isə kvadratdır. Kvadrat da çox bucaqlıdır. Bu avaldır. Aval çox bucaqlı deyil. Üç bucaq çox bucaqlıdır. Sonra uşaqlar, baxın, altı bucaqlı. Onu da rəngləyirik, çünki o da çox bucaqlıdır. Və dörd bucaqlı. Bu fiqur da çox bucaqlıdır. Uşaqlar, tapşırıq olaraq dərslik səhifə 64-də 2 nömrəli tapşırığı həll eləyərsiniz. Dəyərli dostlar, COVID-19 pandemiyasının geniş yayıldığı bir dövrdə özünüzü qoruyun, maska taxın, ara məsafəsi saxlayın. Özünüzü qoruyun ki, sağlam olasınız. Sağ olun uşaqlar, salamat qalın.
Salam əziz uşaqlar, gününüz uğurlu olsun. Uşaqlar, yəqin ki siz yağışdan sonra yaranan gölməçələri görmüsünüz. Bir müddətdən sonra bu gölməçələrdəki su yoxa çıxır. Görəsən, su hara yoxa çıxır? Necə olur ki, su bir haldan başqa hala keçir? Bilmək istəyirsinizmi? Elə isə yağış damlasının səyahəti mətnini diqqətlə dinləyin və bütün suallara cavab tapacaqsınız. Hekayə sizin dərsinizdə verilib, buyurun dinləyin. Sonda sizə mətnlə bağlı suallarım olacaq. Yağış damlası yerə doğru yol gəlirdi. Hava sakit və küləksiz idi. Onun kimi çoxlu sayda yağış damlası bir-birinin yanından ötüb yerə yağırdı. Nəhayət o, yamyaşıl otun üstünə düşdü. Otun saplağı ilə sürüşüb köklərinə çatdı. Torpağın içərlərinə doğru yeridi. Torpaq yağış damlasını sevinclə qarşıladı. Onlar çoxdan tanış idilər. Yağış damlası torpağa ilk dəfə qonaq gəlmirdi. Dubduru yağış damlası torpağa düşən kimi rəngi bulandı. Yağış damlası bundan heç də narahat olmurdu. Çünki sonra nə olacağını yaxşı bilirdi. Bulana-bulana artıq yerin dərinliklərinə doğru gedirdi və birdən şırıltı eşidildi. Yaxınlıqda yeraltı sular vardı. Yağış damlası sevindi. Bu sular onun özü kimi damlaların bir yerə toplanmasından yaranmışdı. O da sayı bilinməyən damlalara qarışı baxdı. Hara getdiyini düşünmürdü, çünki bu yolu da çox getmişdi. O qədər çox ki, sayını xatırlamırdı. Dostları ilə söhbətləşə-söhbətləşə uzun məsafə qət etdi. Birdən gözü işıqdan qamaşdı. Axa-axa yerin üstünə gəlib çıxmışdılar. Qarşıda uçsuz-bucaqsız dəniz vardı. Yağış damlası dənizin sularına qarışdı. Bir qədər dayanıb dənizin dibindəki yosunlara, yanından o yan bu yana şütüyən balıqlara, dənizi çimməyə gələn insanlara baxdı. Başı ilə qarışdı ki, nə qədər vaxt keçdiyini bilmədi. Bir də onu gördü ki, günəşin hərarətindən zərrəciklərə çevrilib, səmaya qalxır. Yenə təəccüblənmədi. Bu yolda ona tanış idi. Yuxarı qalxdıqca hava soğuyurdu. Yağış damlasının zərrəcikləri üşüyüb yenidən bir yerə yığılmağa başladı. Ətrafında saysız-hesabsız zərrəciklər də üşüməmək üçün bir-birinə sığındılar və bulud əmələ gəldi. Külək buludu dənizin üzərindən qovub qurunun üzərinə gətirdi. Hava soyuduqca zərrəciklər bir-birinə daha yaxınlaşır, bulud sıxlaşırdı. Axırda bulud dözə bilmədi, suya dönüb axdı. Yağmur başladı. Yağış damlası yenə yerə doğru yol gəlirdi. Bu dəfə hava yaman küləkli idi. Külək elə vıyıldayırdı ki, yağış damlası küləyə sinə gərib yerə doğru gəlirdi. Sonra yenə torpağa qarışı baxacaq. Bu dəfə yolu dənizə yox, bəlkə də gözəl, sərin bir bulağa düşəcəkdi. Yağış damlasının yolunun bulaqdan düşdüyü vaxtlar da olmuşdu. Havanın çox soyuq olduğu vaxtlarda o donub doluya, qara çevrilmişdi. Özü də bir dəfə yox, dəfələrlə. Yağış damlası fəsillərin xasiyyətini yaxşı bilirdi. İndi payız fəsli idi. Ona görə də hava belə küləkli idi. O isə küləyin qanadlarında quş kimi uçurdu. Əziz uşaqlar, hekayədən də belə başa düşdünüz ki, təbiətdə su yalnız maye halında olmur. O maye halından başqa buz və buxar halında da olur. Maye halından buz halına, buz halından buxar halına, buxar halından yenidən maye halına dönür və beləliklə su daim hərəkət edir. Uşaqlar, dərsin əvvəlində sizə verdiyim sualı xatırlayırsınız? Gölməçələrdəki su hara yoxa çıxır? Ekranda təsvir olunmuş şəklə diqqətlə baxın. Görürsünüz ki, günəş öz şüaları ilə yeri isidir və isinmiş su buxarlanaraq havaya doğru qalxır. Buxar halında havaya doğru qalxdığını özünüz də bu şəkildə görə bilərsiniz. Uşaqlar, indi sizinlə yağışın əmələ gəlməsi prosesini kiçik bir video çarx üzərindən də izləyək. Bir daha sizə həmin prosesi izah eləməyə çalışacağım. Qışda yağan qar havalar isinən kimi əriyir. Buz da istinin təsiri ilə əriyib mayeyə
Sonra isə buxara çevrilir. Su daim günəşin istisi ilə dənizlərdən, okeanlardan buxarlanıb havaya qalxır və bulud əmələ gətirir. Buludlar isə yağıntıya, yəni yağışa, qara, doluya çevrilir və yenidən yerə qayıdır. Bax, su daima beləcə dövr edir. Buna təbiətdə suyun dövranı deyilir. Əziz uşaqlar, indi isə gəlin bu prosesi təcrübə əsasında sınayaq. Görək, yağış necə əmələ gəlir. Bunun üçün bizə 2 şüşə qab lazımdır. Biri digərindən nisbətən kiçik olmalıdır. İsti qaynar su lazımdır. Buz parçaları lazımdır. Və bir də bunun üzərini örtmək üçün stretch klonka lazım olacaq. Uşaqlar, görürsünüz ki, qabın içi qurudur, heç bir qram da su yoxdur bunun içərisində. İndi yağışın əmələ gəlməsi prosesini izləyəcəyik və təcrübənin sonunda görək bu qabın içində nələr müşahidə olunacaq. Kiçik qabı böyük qabın içərisinə yerləşdiririk. Daha sonra böyük qabın içərisinə qaynar suyu əlavə edirik. Və üzərini möhkəmcə bağlayırıq. Yuxarıda soyuq hava kütlələri olduğu üçün biz buzdan istifadə edəcəyik. Buludlarımızdır bunlar da. Və biraz gözləyəcəyik. Uşaqlar, yağış burada əmələ gəlməsində olsun, biz isə dərsimizə davam edək. Sonda nəticəyə birlikdə baxarıq. Bəli uşaqlar, yağışdan, sudan danışırıq və biz indi sizinlə yağışın əhəmiyyəti haqqında söhbət edəcəyik. Yağış yer kürəsinə eyni miqdarda hər yerə paylanmamışdır və bu da bitkilər aləminin və eləcə də heyvanlar aləminin müxtəlifliyinə, rəngarəngliyinə səbəb olur. Belə ki, yağışın miqdarının çox düşdüyü ərazilərdə bitkilər aləmi zəngin olur, rəngarəng olur, bol olur və bu da bilavasitə heyvanlar aləminin müxtəlifliyinə də səbəb olur. Yağıntı miqdarının az düşdüyü ərazilərdə isə bitki örtüyü kasıb olur, zəif olur və bunun nəticəsində də heyvanlar aləminin geniş yayılmamasına səbəb olur. Uşaqlar, yağışın əhəmiyyətindən danışdıq. Eyni zamanda yağış olmasa, yağmasa dənizlər, göllər, çaylar quruyar və hər tərəf quraqlı olar. Təbii ki, bu da əkin sahələrinə böyük ziyandır, təsərrüfata çox ciddi ziyan vura bilər. Yağışın amma həddən artıq yağması da bir fayda vermir. Bunun nəticəsində daşqın, sel baş verə bilər. Bu da evlərin uçmasına, dağılmasına, eyni zamanda kənd təsərrüfatına da ciddi ziyan vura bilər. Gəlin, bugün öyrəndiyimizi bir daha xatırlayaq. Uşaqlar, təbiətdə su yox olmur, o bir haldan başqa hala keçib daim dövr edir. Təbiətdə su daim dövr etməsə, çaylar, dənizlər, göllər olmaz. Uşaqlar, bugün sizinlə su, yağışın yaranması və onun bir haldan digər hala keçməsindən danışdıq. Yəqin ki, sizə maraqlı oldu. Gəlin, indi öyrəndiklərimizi nə dərəcədə mənimsədiyimizi yoxlayaq. Bunun üçün tapşırıqları yerinə yetirək. Dərsin əvvəlində xatırlayırsınızsa sizə yağış damlasının səyahəti hekayəsini oxumuşdum. Əgər diqqətlə dinlədinizsə, bu sualları asanlıqla cavablandıracaqsınız. Yağış damlası su damlalarına qarışıb, axa-axa hara gəlib çıxmışdı? Çaya, gölməçəyə, yoxsa dənizə? Xatırlayırsınız uşaqlar? Dənizə gəlib çıxmışdı. Həmin hissəni kitabdan sizə bir daha xatırlatmaq üçün gəlin baxaq. Axa-axa yerin üstünə gəlib çıxmışdılar. Qarşıda uçsuz-bucaqsız dəniz vardı. Yağış damlası dəniz sularına qarışdı. Növbəti sual. Yağış damlası nə zaman özünü yüp-yüngül olduğunu hiss etdi? Otun üstünə düşəndə, buxarlananda, yoxsa yeraltı çaya düşəndə? Bəli uşaqlar, buxarlananda. Bu tapşırıqda isə
Təbiətdə suyun hallarını ona uyğun şəkillərlə birləşdirmək lazımdır. Xatırlayırsınız uşaqlar, təbiətdə su 3 haldaydı. Maye halında, buz halında və buxar halında. Gəlin şəkillərə nəzər salaq. Gördüyünüz kimi burada qaynar çay təsvir olunmuşdur və onun üzərindən çıxan buxar. Deməli, bu suyun buxar halıdır. Digər şəklə nəzər salaq. Burada isə adi axar su görürsünüz. Bu suyun maye halıdır. Digər şəkildə isə ağacdan sallanmış buz parçalarını görürsünüz. Bu da suyun buz halıdır. Sizə sonda evə tapşırığım, yağış olmasaydı yer səthində nələr baş verərdi? Bu fikri şərh edin, fikirlərinizi əsaslandırın və dəftərinizdə yazarsınız. Uşaqlar, indi isə gəlin təcrübəmizin nə ilə nəticələndiyinə nəzər salaq. Baxın, əziz uşaqlar, görürsünüz, burada həmin o qatın üzərində, yəni alt tərəfində çoxlu kiçik damcılar əmələ gəlmişdir. Bu da onun səbəbidir ki, su buxarlanaraq həmin qatın üzərinə yapışmışdır və onun üzərində kiçik su damcıları əmələ gətirmişdir. Həmin su damcıları da yenidən yerə doğru enib və görəcəksiniz ki, indi həmin balaca bankanın içərisində su damcıları görəcəksiniz. İndi isə biz bunu açırıq. Və zəhmət olmasa uşaqlar, baxın, həmin bu salafanın iç tərəfində nə qədər su damcılarının olduğunu özünüz də aydın şəkildə gözünüzlə görə bilərsiniz. Buludlarımızı da götürək. Uşaqlar, görürsünüz, indi bankanın içinə nəzər salırıq, bomboş içinə qoyduğumuz bankanın artıq dibində, hətta bir qədər çox da hissəsində su yığıntısını görürsünüz. Bu, bankanın kənarlarından da görürsünüz, buxarlanaraq burada su damcıları yaranmışdır və biraz gözləyəndən sonra bu bankanın içərisində suyun yarandığını özünüzdə görərsiniz. Uşaqlar, siz də evdə bu təcrübəni rahatlıqla keçirdə bilərsiniz, ancaq isti sudan istifadə edərkən mütləq böyüklərinizdən dəstək alın, kömək istəyin. Əziz uşaqlar, sonda sizə bir tövsiyəm olacaq. Koronavirus xəstəliyinin gündən-günə artdığı bir dövrdə gigiyena qaydalarına əməl etməyi, əllərinizi tez-tez yumağı, tibbi maskalardan istifadə etməyi və ara məsafəsini qorumağı unutmayın. Qaydalara əməl edək ki, sağlam qalaq. Əziz dostlar, bugünü bu qədər. Sağ olun, növbəti dərslərdə görüşərik. Salam, əziz uşaqlar. Bugünkü dərsimiz İfadəli mahnı oxumaq və ifadəli nitq mövzusundadır. Biz sizinlə intonasiya və musiqi inkişafı bölməsindəyik. Dərsliyimizin 34-cü, 35-ci səhifəsində bu məlumatla tanış ola bilərsiniz. Əziz uşaqlar, elə bəstəkarlar var ki, notlardan əlavə öz əsərlərində dinamik çalarlardan, melodiyanın yuxarı və aşağı hərəkətindən, pauzalardan geniş istifadə edirlər. Onlar bunu nə üçün edirlər? Çünki musiqi ifadə vasitələri musiqi əsərlərinə çox gözəl rəngarənglik verir. Əgər biz mahnını ifa edərkən musiqi ifadə vasitələrindən düzgün istifadə etməsək, onda bəstəkarın bu mahnı ilə bizə nə çatdırmaq istədiyini təsvir edə bilməyəcəyik. Bəs sizcə, mahnının mətni onun xarakterinə təsir edə bilərmi? Gəlin bunu araşdırmaq üçün sizinlə keçən dərsimizdə öyrəndiyimiz Qalx ayağa Azərbaycan mahnısından bir bənd oxuyaq. Qalx ayağa Azərbaycan mahnısının bəstəkarı Oktay Rəcabov, sözləri isə Əjdər Ağayevindir. Qalx ayağa Azərbaycan, alovlardan vurub keç, daha bəsdir aç gözünü, düşmə. Uşaqlar,
Mətində görürük ki, intonasiya durğu işarələri vasitəsilə göstərilmişdir. Musiqidə isə bu durğu işarələrini göstərmək üçün frazalardan istifadə edilir. Biz qalx ayağa Azərbaycan dedikdə qalx ayağa Azərbaycan elə bil sual veririk. Onun cavabı isə alovlardan vurub keç. Alovlardan vurub keç frazası ilə bu sualın cavabını veririk. Burada birinci fraza ikincisindən daha yavaş səslənir. Cavab frazası isə ikinci fraza. Alovlardan vurub keç frazası isə daha güclü səslənir. Burada fraza musiqi cümləsində olan sual cavab kimi səslənir. Deməli, nəticədə biz deyə bilərik ki, musiqi ifadə vasitələri mahnının ifadəli oxunmağına təsir göstərir. Mahnının melodiyasının ifadəli oxunmağına təsir edir. İndi isə biz sizinlə Böyük Azərbaycan bəstəkarı Fikrət Əmirovun Sevil operası haqqında danışacağıq. Sevil operasının ilk girişi proloq adlanır. Siz bilirsiniz ki, operalarda ilk səslənən uvertür olur. Amma Fikrət Əmirov Sevil operasında proloqdan istifadə edib. Proloq italyancadan tərcümədə müqəddimə deməkdir. Bir çox bəstəkarlar öz əsərlərində uvertürdən istifadə edir. Amma elə bəstəkarlar da var ki, onlar öz əsərlərində proloqdan və yaxud introduksiyadan istifadə edirlər. Operanın girişində səslənən proloq və yaxud introduksiya əsərdə olan obrazların xarakterini özündə əks etdirir. Musiqidə onları tərənnüm edir. Gəlin, biz sizinlə Fikrət Əmirovun Sevil operasından proloqu dinləyək. Dediyimiz proloqda opera boyunca Sevilin əzablarını, Balaşın tüfeyli həyatının notlarını, musiqisini eşitdik. Deməli, proloqda biz musiqi əsəri boyunca səslənən obrazların xarakterlərini eşidə bilərik. İndi isə gəlin sizinlə mahnı öyrənək. Bugünləri biz sizinlə görkəmli Azərbaycan bəstəkarı Tofiq Quliyevin şair Süleyman Rüstəmin sözlərinə bəstələdiyi Neftçilər mahnısını öyrənəcəyik.
əziz uşaqlar, bununla da dərsimiz bitdi. Mahnını oxumağı unutmayın. Özünüzü və yaxınlarınızı qoruyun. Ara məsafəsi saxlayın. Əllərinizi tez-tez sabunla yuyun. Sağ olun, hələlik.